Mən qanla bağlı xəstəliklər çox vaxt gəlirlər. Bunlara qətiyyən kola, pepsi, fanta, bunlara icazə vermirəm, cipsi, bunlara qətiyyən olmaz. Çünki onların problemlər yaradır. Onları biz, sonra da genləri dəyişmiş bitkilər tembolik problem yaradır. Ən çox allergiya verir. Bəzi xəstəliklər var, misal üçün, vaskulit qanda. Gemoragik vaskulit. Bunlara qətiyyən, onlar ciddi bir dietik rejimdə olmalıdırlar, özü biraz uzun müddət. Onlara genləri dəyişdirilmiş meyvələr, istixanalarda olan meyvələr qətiyyən olmaz. Bir də ki, allergiya verən meyvələr də çıxartmaq lazımdır. Əsasən də tüklü meyvələri, sarı meyvələri. Bir də ki, ən çox çələk. Onları qətiyyən, onları qidalanmamalıdırlar. Onlarla. Ümumiyyətlə, uşaqlar yaxşı olar ki, evdə bişən, anaların bişirdiyi təmiz qidalarla qidalanmalıdır və onlar içki istəyirlərsə, mən həmişə onlara tövsiyə edirəm ki, əgər onlara belə uşaqlar sok içməklərə daha çox meyilli olurlar, sərin soklar, anası adi meyvələri kompot edib, xolodilnikə qoyub uşaqlara verə bilərlər. Bax beləcə. Amma o energetik içkiləri mən dəqiq deyə bilmərəm, çünki amma yəqin ki, onların tərkibində az da olsa qarmon var ki, o cəlb eləyir. Adicə kolanda tərkibində nəsə var ki, onu içdiyi adam içmək istəyir. Yəni bunu insan məntiqlə düşünəndə bir həkim kimi mən deyə bilərəm ki, energetik içkilər çox ziyandır. Və sonda sağlamaz, siz müalicədən danışdınız. Yəqin ki, sizdə də müəyyən vaxtlarda firma dərmanlarında müalicə olunur. Yəni şahid olmursanız. Bunun da az yaşlara, körpələrə hansı mərfi? Siz firma dərmanı deyəndə çox böyük səhv işlətdiniz. Yox, söhbət problemli firma dərmanlarından. Yox, hansı problemli firma dərmanı deyirsiniz məsəl üçün? Mətbuatın elə adət orqanlarında mübarizə. İş ona qalanda dövlətin reklam elədiyi dərmanlar, bir neçə dərman, adlarını saymaq istəmirəm ki, reklam olacaq. Həmin o dərmanlar özləri firma dərmanlardır. Siz firma dərmanı deyəndə böyük bir səhv işlətdiniz. Mən deyim sizə niyə görə? Qabaqları dərmanları bir dövlət gətirirdi, qoyurdu depoya, depodan da aptiklara buraxılırdı. Amma indi elə bir şey yoxdur. Ona görə siz firma deyəndə, onlar belə bir insanlarda belə bir... ona görə də biz xəstələrə onları yaza bilmirik. İnsanlarda belə bir fikir formalaşıb, bunu da çox vaxtı tibdən belə deyə, xətrimizə dəyməsin, xəbəri olmayan, tibdən daha çox uzaq olan media işçiləri yaradır, bunu formalaşdırır. Ona görə ki, belə deyək, indi hal-hazırda, mən deyirəm, hal-hazırda o siz firma dərmanı dediyiniz dərmanlar, onlar sadəcə olaraq dövlət tərəfindən gəlmir. Onlar gəlir ayrı-ayrı insanlar tərəfindən. Bunun bir, deyirəm, amma bir şey deyim sizə. Qarşılığını xəstələ yazdığı dərman məsələsi var, yəni bunu gizlətməyə... Mən onu demək istəmirəm, qulaq asın, mən onu demək istəmirəm. Hələ gəl firma söhbətini həll eləyək. Bunu ayrı-ayrı insanlar gətirir. Ayrı-ayrı insanlar gətirəndə, bunlar tamojnadan keçirlər, gömrükdən keçirlər də. Mən inanmıram ki, gömrük bunları başqa bir yolla yəni idarə edib oradan buraxsın. Mümkün deyil. Çünki onun sonrası var. Hal-hazırda aptiklara heç bir ayrı-ayrı insanlar gəlib promo dərman qoya bilmir. Birbaşa dərman qoya bilmir. Onlar da qoyur ümumi depoya, depodan buraxılır aptiklara. Yəni, hal-hazırda o sizin firma dediklərimiz ayrı-ayrı insanlardır. Amma onunla belə, onlar da aparır ümumi mərkəzləşdirilmiş depoya qoyur, oradan da aptiklara buraxılır. Amma burada bir dənə üstünlük var dövlətin gətirdiyi ilə, ayrı-ayrı insanların gətirdiyi. Burada rəqabət var. Hər bir insan istəyir ki, özünün dərmanı satılsın. Bizim indi dövrümüz belədir də. Ona görə də onlar heç vaxtı pis dərman gətirmirlər. Hal-hazırda o sizin firma dediyiniz dərmanlar bizim üzümüzü daha ağ eləyir. Ancaq mən sizə bir şey deyim. Mən onu firma adı ilə eləmirəm. Firma kimi fikirləşməm. Aptekdə mənə nə dərmanı təqdim eləyirlər? Çünki onlar gəlib vaxt aşırı prezentasiya eləyirlər, təqdimat eləyirlər. Yəni dövlət tərəfindən. Biz də həmin dərmanları yazırıq. O da mənə fərqi yoxdur firma. Amma siz dediyiniz ki, faiz qarşılığında o ayrı-ayrı insanların vicdanı qarşısında olan bir şeydir. Şükür.